Vaxtınız xeyirli olsun, əziz izləyicilər. Bu günlər 20 sınaq kitabından sınaq 9-un izahına baxırıq. Həm də kanalda səhv etmirəmsə alt proqrama aid bir izah videosu yoxdur. Ona görə düşündüm ki, sınaq 9-u izah eləsəm sizə daha çox xeyir olar. Başlayaq birinci sualdan. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Ümumiyyətlə, alt proqramlarda söhbət qapalı alt proqramdan gedir. Həll eləyərkən ilk printin daxilində nə verirsə ona baxıram. Printin daxilində F5 verib, qalxıram yuxarı, F5 buradadır. F burada alt proqramın adıdır. N-in yerində 5 dayanır. Bunu hamı görür də, N-in yerində 5 dayanır. Keçirəm alt proqramın içinə baxmağa. Normal şəkildə mən bunu bir-bir həll eləməliyəm. F bərabərdir 1. For in range 1-dən n plus 1-ə qədər. N-in yerinə dayanır 5. 1-dən 6-ya qədər. Bunu mən həll eləyəcəm. F bərabər F vurulsun, sonda da return F. Alt proqramın daxilindəki return F biz normal şəkildə kod yazırıq. Koddakı həmin o printi bildirir. Yəni alt proqramın qaytardığı dəyərdir buradakı F. Biz də bunu bilirik ki, bu nə iş görürdü? Daxil olmuş n ədədin faktorialını tapır. Daxil elədiyim ədəd neçədir? 5. 5-in faktorialı neçə eləyir? 120. F-in burada qiyməti 120-dir. Return, yəni alt proqram olaraq mənə 120 qaytarır. Sonda da print F5 deyəndə qiyməti F5 olan alt proqramın nəticəsi neçə olur? 120 olur. İkinci sualda Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Burada da ilk keçirəm print hissəsinə baxıram. Print S yazıb. S nədir? Burada S-i 0 verib və S bərabərdir S plus FI yazıb. FI nədir? Keçirəm yenə də alt proqram buradadır. Demək, N-in yerində I dayanacaq. I hansı qiymətləri alır? 1-dən 8. Bir növ, belə deyim də, sondan əvvələ doğru gedirəm. Printdən başlayıram, kodun başlanğıcına kimi gedirəm. Demək, I burada nə olacaq? 1 ilə 8 arasında 8 daxil deyil. Hər biri qiymət alacaq. Və burada əgər daxil olunmuş qiymətlər 3-dən kiçikdirsə, return 1 qaytaracaq. Əks halda isə nə qaytaracaq? Fn-1 plus Fn-2. Bunlar da ayrıca bir alt proqramdır. Okey, onda biz ilk öncə n-in 3-dən kiçik halını götürək. Yəni 1, i-lərin 1-2 qiymətini götürək. Bu zaman return 1 qaytarır. S-in üzərinə cəmləyirəm. Düzdür, S-in 2 qiyməti 0-dır. Oldu 2. 1 üçün 1 gəldi, return 1-i. Bir də 2 üçün 1 gəldi. Oldu 2. Plus. İndi hansı qiymətlər qalıb? Keçirəm, başlayıram 3-dən. 3 bu şərti ödəmir. Return F 3 minus 1 F2 plus 3 minus 2 F2 F1. Biz bayaq fikir verdikdə F2 F1-in qiyməti bizdə neçə oldu? 1 oldu. 1 plus 1 2. Demək F3 qiyməti üçün də mənə neçə verdi? 2 verdi. Plus. Davam edirəm. 2 burada nəyin qiyməti oldu? F3-ün qiyməti oldu da. Bunu da altından yazıram F3. Qalsın burada. Keçirəm i-nin hansı qiymətinə? 3-ü dedik, keçirəm 4 qiymətinə. Atdım yuxarı, oldu F4, 4 3-dən kiçik şərt ödəmir. Return F demək 4 minus 1 F3. F3-ün qiyməti 2-dir, bunu bilirəm. 2 plus 4 minus 2 F2. F2-nin qiyməti bayaq dedi 1-dir. 2 plus 1 elədi 3. F4-ün qiyməti oldu 3. Keçsim indi i-nin 5 qiymətinə. 5 qiymətində də eyni prinsipdir. 5 minus 1 olur F4. F4-ün qiyməti bu 3 idi. Altından yenə də yazıram F4. Plus 5 minus 2 F3. F3-ün qiyməti 2-dir. 3 plus 2 elədi 5. Plus bunun üzərinə gəldim 5. Yəni F5-in qiyməti oldu 5. Bu da bizdə oldu 5-in qiyməti. Yəni F5. İndi tam yazmıram. Keçdim i-nin 6 qiymətinə. 6 qiymətində də 6 minus 1 F5 plus 6 minus 2 F4. F5 bu da F4 bular. Bunların cəmi də 8. Plus bunun üzərinə gəlirəm 8. F7-də də fikir versək 8 ilə 5-in cəmi olacaq. Bu da olacaq 13. Buradan da yazıram 13. Ümid edirəm görürsünüz yazdıqlarını. 13 plus 8 21 plus bu 8 29 plus üzərinə 4 elədi neçə? 33 B variantı. Üçüncü sualda deyir ki, Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Yenə getdim printin daxilinə baxıram. S255 2. A-nın yerində 255 dayanır, B-nin yerində 2. Buradan davam edirəm. Bunu görən kimi bilirəm ki, bu say sisteminə çevrilişdir. Nəyə çevirir? Burada B-nin daxili yerində nə dayanıb? 2. 2-liyə çevirir. Nəyə çevirir A-nı? A nədir? 255-i. 255-i 2-liyə çevirir. Bunu niyə verib? Ümumiyyətlə, bunu düşünürəm verməsə də olar. Çünki zaten burada alına biləcək 2 hal var qalıq olaraq. Bir 0-dır, bir də 1-də 2-liyə çevirir. Onu da STR eləyib erə yapışdırmaq olar. Yəni, bunu verməsi də olar.
Bunu ona görə verib ki, sizi çaşdırsın ki, 16-lıq say sistemindən söhbət gedir, amma burada 16-lıqdan söhbət gedə bilməz. 255 10-luq ədədini 2-lik say sisteminə çevirir. Bu da elə variantlardan görünür də B variantıdır. Bir də çevirmirəm. Keçdik 4-cü suala. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Keçdim yenə də printin içərisinə. Printdə F322 yazılıb. F32 gəldim bura. A-nın yerinə 3 yazdım, B-nin yerinə 2, C-nin yerinə 2. Keçib bu alt proqramı həll edib, return-də nə alacamsa o bunun yerinə yazılacaq. Həll edirəm. A plus B plus C. Cəm neçə eləyir? 7. 7 ondan böyükdür, şərt ödəmir. Düşdü return, A vurulsun B. A 3-dür, B 2-dir. 3 vurur 2, 6 plus C 8. Bunun dəyəri oldu məndə neçə? Yaxın, yazıram bura 8. Yeni bir alt proqram alınır. F demək, bu cür olur da. F2 daxilində 3, 8. Keçirəm bunu həll eləməyə. F2 hardadır? O alt proqramı tapıram. O buradadır. X-in yerində 3 dayanır, Y-in yerində 8. 3 8-ə bərabərdir, şərt ödəmir. Return Y vur 2. Y-in dəyəri 8-dir. 8 vur 2 elədi 16. 5-ci sual. İxtiyarı en natural ədədi üçün Python dilində tərtib olunmuş proqram təyinatını müəyyən edin. Demək, biz bunu burada görən kimi elə bilirik ki, bu nədir? Ədədi nəyə çevirir? 2-liyə çevirir. Normal olaraq biz həmişə bunu 2-liyə çevirib STR eləyib birinci həmin bu Q-nü gəlirdim, sonra bunun üzərinə S gəlirdim. Amma biz diqqət eləsək, burada K hər dövrdə 10 vahid artır, istənilən bir ədədi tərs ardıcıllığından düzür. Yəni, daha doğrusu onun 2-yə bölünmüş, alınmış qalıqlarını. Misal üçün, buradan bunu təyin eləmək üçün bir ədədi götürürəm. Enə verirəm, olsun 13. Başlayıb bunu həll edirəm. While 13 sıfırdan böyükdür, şərt ödəyir. Q bərabərdir n faiz 2. Elədir 1. S bərabərdir S plus K vurulsun Q. Q-nün dəyəri 1-dir. 1 vurulsun 1 elədir 1. S oldu 1. K-nı elədi 10. N-i 13-ü böldü 2, tam üstəni götürdü. Bu da elədi 6. 6 2-dən 0-dan böyükdür, şərt ödəyir. 2-yə bölür, qalıq elədi 0. S bərabərdir S plus. K-nın dəyəri 10-dur. 10 vurulsun. Q-nün içəsi 0. Elə olduğu kimi qalır 1. K-nı artırdı. K oldu 100. Ona vurdu. Sonra n bərabərdir n 2/2 tam üstə 2-yə bölür tam üstəni götürdü 3. 3 0-dan böyükdür, şərt ödəyir. 3 faiz 2 qalıq elədi 1. S bərabərdir S plus 100 vurulsun 1. Bu elədi 100. Demək 100 vur 1. 100 bu da 1'də oldu 101. S-in dəyəri oldu 101. Sonra K-nı artırdı, ona vurdu oldu 1000. 3 bölünsün 2 elədi 1. 1 0-dan böyükdür, şərt ödəyir. 1 faiz 2 qalıq elədi 1. Burada gəldi demək S plus 1000 vurulsun 1 1000. Bunun üzərinə gəlir 101'i olur 1101. S-in dəyəri oldu bu. Sonra da K-nı artırır olur 10.000. 1'i 2'yə bölür eləyir 0. 0 0-dan böyükdür, şərt ödəmir. Return S. Return S-in dəyəri nə olmuşdu bizdə? 1 1 0 1. Bu da fikir versək nədir? 13 daxil olmuş 13 10-luq ədədinin 2-lik say sistemində çevrilişidir. Yəni bir növ 2-lik say sisteminə çevirmək funksiyasını icra edir. 6-cı sual. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. Keçdim yenə printin daxilinə. Print F ls yazıb. Ls nədir? Bu siyahıdır. Və keçib bu alt proqramı tapıram. Bu alt proqram buradadır. N-in yerində ls dayanıb. Ls nədir? Siyahıdır. N-in yerində siyahı dayanıb. For in range 0-dan len n-1. Len n nədir? Siyahının uzunluğu. 3, 2, elədir 5, 5 çıx 1, 4. 0-dan hara qədər? 4-ə qədər. 4 daxil deyil. Dövr sayı 4 dəfə icra olunacaq. If soruşur ki, n plus 1 kiçikdirsə n-1-dən, yəni bir götürülmüş element, siyahdakı bir element, özündən sonra gələcək elementdən kiçikdirsə, bu halda nə ilə? T bərabərdir n-i ilə. Bu hansı halda ödəyir? Başlayıram 2-dən elə. 2 kiçikdirmi 1-dən? Şərt ödəmir, düşür aşağı, yəni buranı keçir də, düzdür, yəni heç nə eləmir. Siyahı olduğu kimi qalır. Sonra gəlir 1-i götürür, 1 4-dən kiçikdirmi? Yox, bir dəqiqə. Burada n-i plus 1. 2-ni götürür, 2 budur, 2 budur. I plus 1 isə 1-dir. 1 2-dən kiçikdirmi? Şərt ödəyir. T bərabər olur n-i indeksə. İnci indeks bizdə nə idi? 2. T-nin qiyməti oldu 2. Daha sonra n-i indeksi n-i plus 1-ci indeksən əvəzləyir. 2-ni də 1 ilə əvəzləyir. Daha sonra da həmin bu 1-i 2 ilə əvəzləyir. Belə nəticəyə gəldim ki, siyahının ilkin dəyişilmiş elementləri 2-nin yerində nə dayandı? Yəni, diqqət edin, 2-nin yerində 2 buydu, n idi. Onun yerində 1 dayandı,
Özündən sonra gələcək indeksə sahib olmuş elementi isə 2 oldu. Bir növ bunların yeri dəyişdi, 1 ilə 2-nin yeri dəyişdi. Düzdür? Davam edirəm. Bu dəfə götürür 1-i. 1 oldu bu, n plus 1 də oldu 4. Bu şərt ödəyir, ödəmir, keçdi 4-ə. 4 bu oldu, n i plus 1 də 5 oldu. Şərt ödəyir, bu dəfə də 4 ilə 5-in yerini dəyişir. Yəni olur 5, 4. 5, 4. Bir dəqiqə, 5, 4 yoxsa 4, 5. Yox, 4 bizdə ödəməmişdi. 5-i götürür, ondan sonraki element 3-dür. 3 ilə 5-in yerini dəyişir. Demək, 4 olduğu kimi qalacaq. Əslində bunu tam axıra qədər həll etməsəydi tapa bilərik. Amma yeni izahını verim. 1, 2, 4, 3 ilə də 5 yerini dəyişdi. 3 bura düşdü. 5 də düşdü bura. Bunda hansı variantda var? 1, 2, 4, 3, 5. Y variantı. Ümid edirəm aydın oldu. Baxırıq 7-ci suala. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Demək, print n-ə baxıram ilk öncə. Print n bizdə nədir? N burada budur. Fn. Fn nədir? Alt proqramdır. Yaxşı, bu n nədir? N.split yazıb. Boşluğa görə ayırıb. Nəyi ayırıb? N-ə verilmiş aralarında bir boşluğun ibarət sətri. Bunu çevirdiyi hamısını siyahıya. Arasında indi bu sətr tipində dırnaqlar qoymayacam. Və qoyum 123, 7, 100. Aha, bu oldu bu cür. Yəni bir növ ədədlər deyil, simvollardan təşkil olunub siyahı elementləri. Bizə deyir ki, for range 0-dan len x-ə qədər x-in yerində n dayanıb, n-in uzunluğu 1, 2, 3, 4-dür. 4-ə qədər gələcək. Yəni bir elementi götürür. Götürülən elementin uzunluğu 2-dən böyükdürsə, 15 uzunluğu 2-dən böyükdürmü? Xeyr, şərt ödəmir, çünki 15-in uzunluğu 2-dir. Else düşüb həmin bu 15-i bərabər eləyir. 15 vurulsun 2-yə. Bu da sətirdir, bildiyimiz kimi 15, 15 alınır. Bu hansı variantda var? B-də var, C-də var. Fikir versəm vaxt qazanmaq cəhətdən. Fikir versəm bunların sonu fərqlidir. Keçərəm sonuncu elementi götürərəm 100-ü. 100-ün uzunluğu eləyir 3. Bu şərti ödəyir. Bu şərti ödədiyinə görə 100-ü bərabər eləyir. 100 vurulsun 2 STR forması. Demək ki, bu 100-ü vururam mən 2-yə int tipində. Oldu bu 100. 100 vurur 2, 200. 200-ü çevirdi STR-ə, oldu elə belə 200. Düz nöqtəni qoymadım. Bunun arasında nələrsə yerləşəcək. Çünki mən bu elementləri eləmədim. Bu hansı cavab eləyir? 15-15 ilə başlayır, 200 ilə qutarır. Bu da elədir C variantı. Davam eləyək 8-ci sualla. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. Printə baxıram, print S yazıb. Demək, print S burada nədir? S bərabərdir S plus fx. Fx alt proqramdır. Demək, n-in yerində x dayanacaq. Buradakı x nədir? LS siyahısındakı hər bir elementi götürür. Yəni, LS siyahısındakı götürülən hər bir elementi atır alt proqrama və onun nəticəsini S üzərinə toplayır. Bu bizdə nə iş görür? Bunu biz bilirik də. Bu bizdə nə iş görür? Daxil olmuş ədədin rəqəmlərini cəmləyir. Düzdürmü? İndi 234-ün rəqəm cəmi eləyir. Məndə 2, 3, 5, 4, 9. Bir-bir toplayacağım da 9 üzərinə gəlinsin. 12-nin rəqəm cəmi 3. Plus 567-nin rəqəm cəmi. Demək, 11, 18. Plus 8-in rəqəm cəmi ilə 8-dir. 234-ün rəqəm cəmi 9-dur. Bunların cəmi neçə eləyir? 9, 9, 18. Bir dənə də 18 burada 36. 11 də bu elədi neçə? 47. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Demək, burada F5 yazıb. Ümumiyyətlə, bunu da printin daxilində yazmalıydı. Yazmayıb. F5 tapmalıyam. i-nin yerində 5 dayanır. i-ni 1-dən başladı. While i nə qədər ki, kiçik olacaq 5-dən. Print i vurulsun. i-nin ilkin dəyəri 1-dir. 1 vurulsun str nə i? Yəni dırnaqda i. Sonra düşür aşağı, i-ni bir vadə artırır, i olur 2, gələn dəfə olacaq 2 vurulsun 2. Bir növ 1 vurulsun 1. Düşəcək yeni sətrə 2 vurulsun 2, yeni sətrə 3 vurulsun 3, ta hara qədər 5-ə qədər. Bu deyilir Y variantı. 10-cu sual. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. 16-24 print. Gəldim, atdım bura 16-24. Bu bizdə nə iş görür? Bunu bütün Respublika əzbərləyib də. Baxın, bu bizdə nə iş görürdü? Daxil olmuş 2 dənə ədədin nəyini tapır? Əbobunu tapır. Burada bunların hasilini verib, 16-24-ün hasilini yazıb bura. Sonda da bu prinsip bizdə neyinirdi? Buradakı tapılmış A əbobdur. Sonda hasili də bölür, əbobu nəyi tapırdı? Əkobu tapırdı. Sonda da əbobla əkobun hasilini, cəmini toplayıb. 16 ilə 24-ün heç bu koda baxmıram. Əbobunu tapıram. Bu məndə neçə eləyir? 8 eləyir, səhv eləmirəmsə. Əbob oldu 8. Əkob da oldu burada, demək bizdə 48. 48-dən 8-in də cəmi məndə neçə elədi? 56.
11-ci sual. Aralarında bir boşluq simvolu olmaqda sözlərdən ibarət ingilis əlifbasının simvollarından ibarət S mətni üçün alt proqram nəyi geri qaytarır? Demək, alma, bir dənə də boşluq atıb yazıb armud. Tutaq ki, bizə belə bir sətir verir və bu alt proqram nəyi çap edir, nəyi təyin edir, onu bizdən soruşur. Tamam, alt proqramda bizdə nə yazıb? M bərabərdir S.find boşluq. Bu bizdə nə iş görürdü? İlk rast gəlmiş boşluğun indeksini qaytarır. Boşluğun indeksi burada neçədir? 0, 1, 2, 3, 4. M-i tapdı 4. Düzdürmü? Sonra yazıb ki, S bərabərdir. S 5-ci indeksdən sona qədər. Yəni, bir növ boşluq buradasa, bu 4-cü indeksdirsə, A burada 5 olacaq da. Yəni, bir növ birinci sözü buradan atır, keçir, ondan sonra davam edir sona qədər. Şimdi burada bir dənə boşluq atıram mən, yazıram bunun yanından nar. Biraz da uzadım sətri. Davam edir. Deyir ki, for E in S. S nə oldu burada? Bir bu oldu da. Baxın buradan. Buradan başlayır, gelir. Bir buradakı simvolları götürür. Sual verir ki, hansı ki götürdüyümüz simvol boşluqdan fərqlidirsə, S-ni həmin vaxtda artır. Və hər artıranda da sual verilən ki, S kiçikdirsə M-dən, M-i bərabər elə S. Bu bizdə nə iş görür? Bunu biz bilirik də. İndi S hər hansı bir ədəddən kiçikdirsə, M-i bərabər elə S-yə. Bu bizdə nə iş gördü? Həmin bu ədədin ən kiçiyini tapır. Yəni S M-dən kiçikdirsə, M bərabər elə S, minimumu tapır. İndi məntiqlə mən düşünsəm, nə vaxt olacaq? Else halında da S-ni sıfıra qaytarır. Yəni, I bərabərdir, boşluq olanda S sıfır olur. Başlayır yeni sözə görə S-ni bir vaid artırır. Demək ki, hər bir sözdə, yəni verilmiş sətirdə ən kiçik minimal sözü tapır. Sözü tapır, yoxsa onun sayını tapır. Sonunda nə çap edib bizlər? Return M. M nədir burada? S-dir. S nədir? Saydır. Okay. Demək, ən qısa sözün uzunluğu. D variantı. İxtiyari en natural ədədi üçün proqram nəyi hesablayır? En natural ədədi burada verəcək. Demək, J nə qədər kiçikdir N-dən, S bərabərdir S plus FJ. FJ nədir burada? Daxil olunmuş. Baxın, bu bizə nə iş görürdü? Ədədin nəyin tapır? Faktorialını tapır. Hansı ədədin? X ədədin. X nədir burada? Göndərilmiş Y-dir. Yəni, Y nədir bəs burada? Yaxşı. Y bir vaid artır. Demək, 1-dən N-ə qədər ədədlərin faktorialları cəmi. Bu da elədir bizdə nə? C variantı. Yəni, oturub bir axtarmıram da imtihanda vaxt qazanmaq üçün. Bir-iki dənə yer var ki, oranı mən həmişə kod yazanda istifadə edirəm. Artıq belə deyim, göz yumu bilirəm ki, bu nə iş görür. Onu tapdım, yəni beləcə həll etmiş oluram. Demək, 13-cü sual. Belə bir ədədlər verib, ədədlərin hər biri parametr kimi ötürülərsə, alt proqram neçə dəfə 4 rəqəmini geri qaytarar. Demək, M burada 4 olmalıdır. Yaxşı, M 4 olması nə deməkdir? M 4-ü harda ala bilər? Bax, burada. Yaxşı, N faiz 10 nə deməkdir? N faiz 10 göndərilmiş ədədin rəqəmidir. Düzdürmü? Hansı rəqəmidir? Əgər götürülmüş bu rəqəm M-dən böyükdürsə, M-i bərabər edə N faiz 10-a, həmin o rəqəmə. Demək, bu bizdə nə iş gördü onda? Ədədin maksimumunu tapır da, göndərilmiş ədədin maksimal rəqəmini tapır. Yəni, bunun maksimal rəqəmi 4-ə bərabərdirsə, o vaxtı, yəni return 4-ü çap elə. Neçə dənə ədədin maksimal rəqəmi 4-dür? Bir bu, bunu atdım, bunu atdım. Bir bu, 2, bir dənə də burada var. 3. Nəticə neçə oldu? 3. D variantı. 14-cü sual. Tək və cüt rəqəmlərindən ibarət ixtiyari en natural ədədi üçün alt proqram nəyi geri qaytarır? Demək, burada nə iş görür? Demək, ədədi atır. N nə qədər ki, faizi 2 bölünməsindən alınmış. Aha. Demək, nə qədər ki, N 1-ə bölünəcəksə, bu şərt ödəyəcəksə, S-ni bir vaid artır. N faiz 2 də burada göndərilmiş nə olur? Demək, N-i daxil eləyir. S-ni bir vaid artırır. Burada N, demək, 10-a bölür. 10-a bölünəndən sonra tapılmış 45 daxil olunub. Atıram özümdən. 345-in 2-yə bölünməsindən alınmış qalıq demək 1-dirsə, nə deməkdir bu? Bir ədəd 2-yə bölünməsindən alınmış qalıq 1-dirsə, onun sonuncu rəqəmi təkdir. Ümid edirəm, hamı məndən razıdır. 5 burada təkdir, S-ni bir vaid artırdı. Keçir N 2/10, tapdı 34. 34 2/ demək, bərabərsə 1-ə. Bu bərabər deyil, çünki 34-ün sonuncu rəqəmi 4-dür və bu cütdür. Yəni, qalıq 1 deyil. Sonunda da return C. Demək, neyinir? Tək rəqəmlərinin sayını tapmış olur. Yəni, cavab elədir bizdə 14-də A variantı.
B nədir? Sonuncu soldan sağa cüt rəqəmdən sonraki tək rəqəmlərin sayını. Bir şey diqqət edin. Baxın, burada tək rəqəmlərin sayını tapmır. Niyə tapmır? Çünki mən 34'ü gördüm. Bu şərt ödəmədə return state idi. Bu 3 qaldı axı. Tapsaydı bu 3'ü də tapardı da. Bu 3 qaldı. A variant deyil bizdə. Demək belə olacaq da. Soldan sağa doğru cüt rəqəmdən sonraki tək rəqəmlərinin sayını tapır. Cavab edir B variantı. Ümid edirəm hamı başa düşdü. Demək sonuncu soldan sağa doğru cüt rəqəmdən sonraki, baxın, soldan sağa doğru cüt rəqəm 4'dür. Bundan sonraki təklərin sayını tapır. Yəni B variantı. 15. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. Sətrin budur. Fn yazıb. Demək Fn burada gəlir S. S-in yerində N dayanır. Yəni S bir növ olur məndə dim. Demək, bu oldu dim. Sonra R bir dənə boş sətri verib. Sonra for in S yazıb. Bir-bir həmin bu dim sətrin içərisində gəzir. Hər bir simvolu götürür və neyinir? R bərabərdir I plus R plus I. Belə deyim, götürülmüş simvolu həmin alınacaq R sətrindəki sol və sağ tərəflərini qoyur. Ümid edirəm, hamı məndən razıdır. Bu halda neynirəm? Birinci hal üçün hamısını həll eləməyəcəm. Çünki burada 3 dənə simvoldur, həll edə bilərəm. Çox simvol olsa vaxt gələcək. Qısa yolun bu cür yaza bilərik ki, demək, birinci R üçün D-ni götürdü, I oldu D. Olur D plus R, bir dənə də I. Yəni, ortancıl olaraq 2 dənə D olacaq ortada. 2 dənə D. Çünki R burada boşdur axı. Sonra bu ortaya baxmıram. Keçirəm bir də sonuncuya baxıram. Sonuncuda nə olacaq? M və ortada R nəsə olacaq. Bu R məni maraqlandırmır. Bu M-i də atır bunun sol tərəfinə, digər M-i də atır bunun sağ tərəfinə. İndi M ilə başlayıb M ilə qutaram və ortada da 2 dənə D olan hansıdır? C variantı. Demək, davam edirik 16-cı sualla. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. 2, 1, 4 üst verib, gəldim, atdım bura. A-nın yerində 2 dayanır, B-nin yerində 1, C-nin yerində 4, D-nin yerində 3 dayanır. İndi üçün sual verirəm ki, if A böyükdürmü D-dən? 2 3-dən böyük deyil, əhdi, bunu atdım. Keçdim elifə, A böyükdürmü C-dən? 2 böyükdürmü 4-dən? Or B böyükdürmü D-dən? 1 böyükdür, bu şərtdə ödəmir. Düşdüm LC-yə, R bərabərdir. D plus B. Yox, B vursun C, bunu həll edirəm. Bu neçə edir məndə? 4. D-nin üzərinə gələm 4-ü. 7 çıxılsın, 2, return R, bu da elədir 5. Sonra 17-ci sual. N və X natural ədədləri üçün funksiyanın geri qaytardığı qiyməti, dəyəri hansı ifadə ilə müəyyən etmək olar? Bunu hamı bilir də, bu nə iş görür? N-ə qədər ədədlərin, demək, X də var da burada, aha. Birinci hal üçün X P mənimsədilib, yəni P-nin qiyməti X-dir. Növbəti dövrdə olacaq nə? X-in kvadratı və bunu toplayacaq da S-in üzərinə. Birinci halda S X olub, sonra artırıb X-ə vurub olub X-in kvadratı, sonra olacaq X-in kubu, toplayacaq olacaq X üzərində 4, ta hara qədər N-ə qədər. Bu indi hansı variantdır? Demək, burada elədi B variantı. Davam edirik 18-ci sualla. Python-da tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. Belə bir A sətri verib, bir də B sətri verib. Sonra yazıb ki, C bərabərdir, Z bir dənə boşluq, plus A nəsə belə bir sətri verib. Sonra C bərabərdir, C nöqtə split. Alınmış yeni bir sətri split edir boşluğa görə, yığır hamısını siyahıya. Biz fikir versəydə hər bir sözdə boşluq var. Yəni, bunda boşluq var, bu olacaq Z. Sonra nə bilim, A-da A sətri hansı idi? Bu. Burada da boşluq var, hamısını bir-bir ayıracaq. Düzdürmü? Ayırdı. C burada bir siyahı oldu. Gəldi, atdı C-ni, baxın bura. Çünki fx yaz baxı, fx atdı, x oldu C. For I in x yazıb, I bərabərdir, I nöqtə lower götürülmüş sözü bütün simvollarını kiçiklərlə əvəzləyir. Sonra deyir ki, onun tərkibindəki count A böyükdürsə M-dən, M bərabər elə I nöqtə count A. Bu neynədir? Yenə də maksı tapır da. Daxil olmuş sözlər arasında, yəni siyahının hər bir elementindən hansında maksimal A simvol varsa onun sayını çıxarır. Maksimal A simvolu burada hansındadır? Z-də heç yoxdur. A-da demək bu bir-bir ayrı. State-də bir dənədir, expression-da bir dənədir, center-da yox, expression-da 2 dənədir. Center-da yoxdur. İndi maksimal 2-dir hələ ki. Sonra gəlir burada, bunda da heç yoxdur, bu ofda da heç yoxdur. Bunda da ki 1, 2, 3 dənə, 4 dənədir hətta. Yəni nəticə olur 4. 18 elədi B variantı.
düz sayda. O da ümid edirəm. 4 dənədir, 3 dənədir burada. 1, 2, 3, 3 dənədir A variantı. 4 dənə oldu ki, 3 dənə. 19-cu sualdan davam edirik. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. Demək, A bərabərdir belə bir sətir verib, print A. Həmin bu sətri gəldi, atdı yer bura. Və neyini? Sıfırdan len x-ə qədər, yəni bir bu simvollar olacaq. Hansı ki, simvol böyük simvolsa, onu STR ilə R-ə yapışdırır. Bütün böyük simvolları yan-yana yapışdırır bir-bir. Nəyi yapışdırır? Simvolu yox. STR indeksini. Harada olur demək? L-in ən böyükləri, L-in indeksi 0-dır. Bu, nə deyirəm, böyükdür yəqin ki, yoxsa bu balacadır, yox. Y burada böyükdür. Gəl Y-ı tapaq. Onsuz 2 dənə variant var burada. Y-ın indeksi neçədir? 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bu da elə də 13. Cavab elədir B variantı. Ümid edirəm düz tapdıq. Demək 5 burada, 7 burada, 13 burada. 20-ci sual. Belə bir ədədlər verir bizə və deyir ki, ədədlərin hər biri parametr kimi ötürülərsə funksiya neçə dəfə icra olunmuş olar? Aha, funksiya neçə dəfə bir rəqəmini geri qaytarır. Tamam, bir rəqəminə nə vaxt qaytarır? Bax burada. L bir rəqəminə nə vaxt alır? Burada biri verib mənə. Demək ki, bu şərt ödəməyəndə L 1-də qalmalıdır. Bu şərt nə vaxt ödəməz? Hansı halda? Bax, yazıb ki, R fərqlidirsə S altdan xət R-dən, bu halda şərt ödəyir də, düzdürmü? L 0 elə. Bizə bu lazım deyil. Bizə o lazımdır ki, R bərabər olsun həmin bu S altdan xət R dəyişəninə. Bu halda şərt ödəməsin və L 1-də qalsın. Bizə bu lazımdır. Yaxşı, S altdan xət R nədir? R nədir? R burada götürülmüş hər bir ədədin rəqəmləridir. S altdan xət R isə burada verib. Bunun sonuncu rəqəmidir. Demək, belə çıxır ki, bunun bütün rəqəmləri, yəni bunun sonuncu tutaq ki, başlayıram elə 12345-dən. Bunun sonuncu rəqəmi elədir 5. Və bir-bir başlayacaq, 1-i yoxlayacaq 5-lə, 2-ni yoxlayacaq 5-lə, 3-ü yoxlayacaq 5-lə, bir-bir bunu yoxlayacaq. Demək ki, bunun ədədin bütün rəqəmləri onun sonuncu rəqəminə bərabər olmalıdır ki, bu hər dəfə L 1-də qalsın. Nə vaxt bərabər olmasa, yəni bu şərt ödəsə L 0 olur. Bu hansı halda ödəyir? Bir dənə bunu da ödəyir də. Bunun bütün rəqəmləri sonuncu 7-yə bərabərdir. Bu halda nə baş verir? Bir dənə bir rəqəm çap olunur elə görə. Bu da yəni cavab edir 20-də Y variantı. Sonra davam eləsək 21-ci sualla. İxtiyari n natural ədədi üçün funksiya nəyə geri qaytarır? Demək burada k bərabərdir, n2/2 yazılıb, eksi n eləyib, daha sonra demək 2 burada nə oldu? Daxil olmuş ədədin tam hissəsini götürdü, lap yaxşı. Sonra deyir ki, bu tam hissə, tam hissəyə qədər gəlir və deyir ki, n faiz i bərabərdirsə 0-a. Demək, bunun arasında bir böləni oldusa, s-i həmin o bölənin üzərinə gəl. Daha sonra return s-i qaytar. Return s-i qaytar. Demək, burada sadə olub olmadığını ola bilməzdir. Çünki nə burada print yes var, nə də no var. Bizə nəsə bu dəyər qaytarır, düzdür? Mürəkkəb olmadığını da atıram. Demək, ya bölənlərinin cəmidir, ya rəqəmlərinin sayıdır, ya da ki, rəqəmlərinin cəmidir. İndi bu burada neyinir? Ədədi verir mənə. Tutaq ki, ədədim olsun 15. S-in dəyəri oldu 15. K da oldu burada 7. Birdən 7-yə qədər gələcək. Bunun arasında neçə dənə bölən varsa onu toplayacaq. Yəni, bu haradasa 15-dən yuxarı ola bilməz. Rəqəmlərinin sayı da ola bilməz. Bölənlərinin cəmi olacaq çoxkiman. 21-də yəni cavab eləyir. Burada Y variantı. Bölənlərinin cəmi. 15-in bölənlər cəmi bizdə demək 1-dir. Daha sonra daha biraz araşdırsaq olur. 1, 3, 5, bir də 15-dir. Aha. Bunun demək bölənləri cəmi bizdə düzdür də. Baxın, demək 1, 3, 5, 9 plus 15, 24 eləyir. Bizdə də 15-i götürüb də qabaqdan. S-in qiyməti 15 olub. Bundan sonra 15-i götürmür. Demək, 1-dən 7-yə qədər gələcək, bura qədər bölünmüş 1, 3, 5-in də cəmini toplayır, cavab eləyir. Yəni 24, yəni bölənlərinin cəmi. 22-ci sualda Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən eləyin. Demək, printə baxıram, print C yazıb, C 1 vaat artırır, nə vaxt artırır? X bərabərdir fx-ə olanda. X nədir, fx nədir? X burada siyahının hər bir elementidir. Fx isə bu alt proqramdır. Alt proqram nə iş görür? Alt proqram bizdə nə iş görəcək? Heç nə, daxil olmuş ədədi T vurulsun 10 yazıb, tərs ardıcıllıqla düzür də. Bunu biz təyin elədik burada. İndi hansı ədəd tərs ardıcıllıqla, yəni palindrom ədəddirsə,
Həmin halda seyini bir vaat artırır və o seyini çap edir. Neçə ədəd burada palindromdur? 120, 121, bir də 2, 343, bir də 111. Seyinin ilkin qiyməti 0-dır, cavab eləyir 3. 22-də C variantı. Davam edirəm 23-cü sualla. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. S bərabərdir S plus F-i yazıb. F-i burada, demək hər bir elementi atacaq F-i-X-a və nəticədə Y-i çap edir. 2-ni atıram, 4 vurulsun 2, 8 plus 1, 9, return Y. Alt proqram nəticəsi olur 9, S-in üzərinə gəlir 9-u. Daha sonra 1-i götürür, 1 vurulsun 4 eləyir 4, üzərinə 1 gəlir, eləyir 5. 4-ü götürdü, 4 vurulsun 4, 16, üzərinə 1 gəlir, eləyir 17. 5-i götürür, 5 vur 4, 20, üzərinə 1 gəlir, olur 21. İndi bunların cəmi bizdə neçə eləyir? Demək ki, 14 plus 17 elədi 31, 31 üzərinə 21, bu da elədi bizdə neçə? 52. Keçdim 24-cü suala. Python dilində tərtib olunmuş proqram nəticəsini müəyyən edin. N bərabərdir F2, F2, 2-1. 2 dənə alt-alta proqram deyək. Demək, 2-1-i gəldi atdı bura. X 2 oldu, Y 1 oldu. Y bərabərdir, Y vurulsun 2. 1 vur 2, 2 plus 2, 4. Y-in dəyəri oldu 4. X da oldu, X plus Y. X-in dəyəri 2-dir, Y-in dəyəri 4. Bu da oldu 6. Bunların cəmi elədi 10. Bu alt proqramın nəticəsi məndə 10 oldu. İndi keçirəm F2 10-u həll eləməyə. Bunun həll eləyib nəticəni burada çap eləyəcəm. İndi buranı silirəm. Buranı silirəm. Bunlar yeni bir ədədlər gəlir də. X 2 olur, Y da 10 olur. İndi buna görə həll eləyirəm. Y bərabər Y vur 2, 10 vur 2, 20 plus 2, 22. X bərabərdir X plus Y. X-in 2-dir, Y-in 22-dir. Bu da edir 24. Bunların cəmi də neçədir məndə burada? 46. Nəticə olaraq da 46-nı çap etmiş oluruq. 25-ci sual. Bunu biz görən kimi, baxın, bunu görən kimi. Bu nə iş görürdü? N vurulsun Fn-1 alt proqramı. Daxil olmuş ədədin nəyini tapır? Faktorialını tapır. Print F6. F6-ın faktorialı neçə eləyir? 5-də 120-dir, 120 vur 6, 720. Nəticə olur neçə? 720. Bir-bir bunu həll eləmək olar. Vaxt gələcək, mən yarıya qədər həll eləyim də. Demək, yazıb ki, 6-nı göndərdi. N demək, kiçikdirmi 2-dən şərt ödəmir. Return N vurulsun F-1. 6-nı vuracaq F5-ə. Gəlir burada F5-i tapır. 5 kiçikdirmi 2-dən şərt ödəmiri gəlir F5-in yerinə yazır. 5 vurulsun F4. Yəni nəticə olaraq bu cür olur da. 6 vurulsun 5 vurulsun F4. F4-də də ödəmir olur 4 vurulsun F3. F3-də ödəmir 3 yazır vurulsun F2. F2 də ödəmir 2 yazır F1. F1 ölür return 1-i çap edir, olur bu cür. Bunların hasilləri 120. 26-cı sual. Demək 3 dənə alt proqramdır. F3-ü göndərdim bura. 3 böyükdürmü 5-dən şərt ödəmir. Return x plus 6, 9. Bura oldu məndə neçə? 9. Keçirəm F9-u tapmağa. 9-u göndərdi bura. Demək 9 böyükdürmü 5-dən şərt ödəyir. Return x plus 4, 13-ü qaytarır. Nəticə oldu məndə 13. Keçirəm F13-ü axtarıram. X-in yerinə 13 gəlir. 13 5-dən böyükdür, şərt ödəyir. 13 plus 4, bu da elədi məndə neçə? 17. Keçdim 27-ci suala. Belə bir alt proqram verib, n-natur ədədini görən alt proqramla bağlı uyğunluğu müəyyən eləyin. Demək, bu nə iş görür bizə? Rəqəmlərin cəmi, rəqəmlərinin sayıdır. Demək, n/10-a bölür və hər dəfəsində də bir vaat artırır da. Bu, yəni kör bilinir ki, ədədin nə idi? Rəqəmlərinin sayıdır. Bu harda var indi? Rəqəmlərinin sayını geri qaytarır. 1-ə getdi D. İkinci sualda. While n nəqdəki fərqlidir 0-dan S bərabərdir n faiz 10. Bütün rəqəmlərin nəyini toplayır? Cəmini toplayır. Bu hansı variantdadır? Rəqəmlərinin cəmini geri qaytarır. C variantı. 1-ə getdi D, 2-yə getdi C. 28-ci sual. Elementləri klaviaturdan daxil olunmuş L siyahısının 3 rəqəmli olan sadə ədədlərinin cəmini çap edən proqramı Python dilində yazın. Demək, elementləri klaviaturdan daxil olunmuş L siyahısının. L siyahısını özüm verəcəm, bir siyahı verəcəm. İndi keçək bunun kodunu yazaq. Demək ki, L siyahısını mən özümdən verirəm. L bərabərdir. Çünki heç bir natural qiymət verməyib ki, bu natural sayı qədər siyahı elementi sayı var. Yəni, belə olmadığı halda siyahını özüm verə bilirəm. 3 rəqəmli sadə olanlarının cəmini istəyir. 1-2 dənə də 3 rəqəmini atıram bura. Cəm dediyinə görə C bərabərdir 0 götürürəm.
neçə bir bu siyahının içərisində gəzib elementi götürürəm. Bu element həm 3 rəqəmli olmalıdır, həm də nə olmalıdır? Sadə olmalıdır. Gəlin biz bu kodu alt proqramdan yazaq. Həm də bir növ alt proqramı tam anlamış olarsınız ki, bundan öncəki suallarımız da sırf alt proqrama aid idi. O zaman keçib alt proqramı yazaq bu sualı. Yəni qeyd edeyim ki, alt proqramsız da yazmaq mümkündür. Bir alt proqram verirəm, alt proqrama ad verirəm. Bu sadə yazıram bura. Yəni istənilən dəyişən də ola bilər. Biz bilirik ki, dəyişənlər azaddır. Bura göndərirəm. Demək, i-ni göndərəcəm. Mən hər bir elementin sadəliyini yoxlayıram. Yazıram bura i. Qoşu nöqtəni qoydum. Düşürəm aşağıda normal şəkildə, yəni alt proqramsız biz kodu nə cür yazırdıq? Sadəlik prinsipini yoxlamaq üçün. Bir dənə C dəyişəni götürdüm sıfırdan. Başlayırdım for yeni bir for açırdım. Burada demək nə yazacağam? 1-dən i plus 1-ə qədər ki, bunun sadəliyi lazımdır da. Yəni bölən sayı 2-yə bərabərdirsə, göndərdiyim i faiz x bərabərdirsə 0-a, bu zaman C-ni bir vahid artır. Sonda da nə? Bir vahid artandan sonra forun xaricində sual verirsən ki, C bərabərdirsə 2-yə, demək bu sadədir də, return 1 qaytar. Return 1 qaytar. Və düş aşağı, burada else demirsən, return 0 yazırsan. Bu nə deməkdir? Bir dənə onu bilin ki, alt proqramda birinci ödəndikdə return, ikinci ödənmiş return'a baxmır. Yəni, bir dəfə burada return ödəndisə, ikinci bu return qaytarmayacaq. Return 0 o vaxt qaytaracaq ki, bundan əvvəl heç bir return işləməsin. Aydınlı fikrim. Bir növ biz else yazırdıq, amma eyni prinsipdir. Return burada 1-i qaytaracaq, əgər sadədirsə. O zaman mən burada nə deyəcəm? Götürülmüş ədəd üçün if sualı verəcəm ki, bunun alt proqram nəticəsi. Alt proqramın adı nədir? Sadə. Yazıram ki, sadə i bərabərdirsə 1-ə. Yəni, bu sadədirsə də, çünki 1 qiymətini alıbsa, C 2-yə bərabər olub. Yəni, bu nəticə 1-ə bərabərdirsə, demək, i ədədim sadədir. Bu halda nə eləsin? Həmin ədədlər demişdi cəmlə. Plus bərabərdir, i yazıram. Sonda da heç nə. Düşürəm aşağı, print s deyirəm. Yəni, alt proqram da o qədər, yəni, çox belə dəhşətli bir kimi gəlməsin də gözünüzə. Sadə bir şeydir. Yəni, alt proqramın normal xaricində mən hansı kodu yazırdım, onu keçib alt proqramın içində yazıram. Alt proqramda bir ad dəyişəni verirəm. Bunu çalışdıraq. 131 çıxartdı. Çünki bir dənə 3 rəqəmli sadə ədəd var. O da bizdə hansıdır? 131-dir. Növbəti sualımız odur ki, indi mən sualı aşağıda yerləşdirirəm. Sual bu cürdür ki, klaviaturun daxil edilmiş S sətrində təkrarlanmayan unikal simvolların sayını geri qaytaran proqram. Sualı anladım. İndi ideya tapıram ki, mən bu sualın kodunu nə cür yaza bilərəm. Demək, unikal simvol nə deməkdir? Bir dənə olan simvolda, yəni götürdüyüm simvolun sayı həmin S sətrində bir dənədirsə və say deyir də, yəni topla. Bir dənə də dəyişən götürüb üzərində 1 gələcəm. Bunun kodunu yazaq. S sətri verirəm, S bərabərdir input. İndi həmin sayı tapmaq üçün də buradan bir dənə C bərabərdir 0 dəyişəni verirəm. Düşürəm aşağı, bir-bir onun simvollarını götürürəm, S sətrindəki simvolları. İlk sual verirəm ki, C.count i, yəni götürdüyüm simvolun C sətrindəki sayı 1-ə bərabərdirsə, həmin halda bunlar deyil sayda C plus bərabərdir 1. Sonunda da düşürəm aşağı deyirəm ki, print C. Bunu çalışdıraq, alma. 2 dənə burada unikal təkrarlanmayan L ilə M simvolu var. Nəticə olaraq 2-ni verir. Növbəti sualı mən yerləşdirirəm aşağı. Sual demək 30-cu sualda 16-lıq say sistemində verilmiş ədədi 2-lik say sisteminə çevirən proqramı Python dilində yazın. Demək, 16-lıq say sistemində bir ədəd daxil olunacaq. Ədədə daxil edirəm. A bərabərdir input. Niyə input? Çünki bildiyimiz kimi 16-lıq say sistemində hərflər də var ki, A, B, C, D, E, F. Bunlar uyğun olaraq 10-dan 15-ə qədər şifrələnib. Və mən diqqət etmişdinizsə, bundan bir neçə öncəki videomda bu say sisteminə çevrilişi izah etmişəm. Yəni, harada 16-lıq sözü eşitdiksə, şərtdə 16-lıq say sisteminə söhbət gedirsə, mütləq bir dənə sətri götürəcəm və o sətrin daxilinə 16-lıq say sistemin simvollarını yerləşdirəcəm. Niyə yerləşdirirəm? Birazdan anlayacaqsınız. Düz yazdım, ümid edirəm. 10, 11, 12, 13, 14, 15. Aha. 16-lığı biz nəyə çevirməliyik? 2-liyə.
İlk öncə mən 16-lığı normal informatikadan biz bilirik ki, 16-lığı normal olaraq 10-luğa çeviririk, daha sonra 2-liyə çeviririk. Bu cür də yazmaq olar. Ümumi olaraq 16-lığı direkt 2-liyə də çevirmək olar. İndi mən istəmirəm sizin başınıza ağrıdım. Rahat yolla 16-lığı 10-luğa çevirək, 10-luqdan da 2-liyə çevirək. Ədədim tutaq ki, daxil olunsun burada 2 dənə A. Bunu çevirməliyəm ilk öncə 10-luğa. Bu məndə eləyəcək 170. 170-i də 2-liyə çevirəcəm. O bilmirəm də neçə eləyir. Yəni nəticə olaraq bu nöqtənin yerində nədirsə onu bizə çap eləməlidir. Yaxşı, biz informatikada nə cür bilirik? Bu 16-lıq say sistemini 10-luğa nə cür çevirirəm? 1-1 sağdan sola doğru yuxarıdan indeksləyirəm, 0-1 yazıram. Daha sonra yazıram A vurulsun, A-nın kodu, yəni 10 vurulsun 16-lıq say sistemi daxil. Mörtəzədə yazıram 16. 16 vurulsun A-nın, həmin bu götürdüyüm A-nın üzərindəki indeks neçə idi? Üzərində kvadratı o. İndi koddan yazıram. Demək, bizə nə lazımdır? İlk öncə götürdüyüm sətrin hər bir simvolu lazımdır. Bir-bir bunun daxilində gəzirəm. A-nı götürdüm. Yaxşı, bu A-nı götürdüm. Mənə A lazım deyil axı. Bu A-nın yerinə 10 çıxartmalıdır. Həmçinin B-nin yerində də 11 çıxartmalıdır. Onda bu zaman yazıram ki, və bunları da cəmləməlidir də, düzdür? S bərabərdir 0. Yazıram ki, S bərabərdir. S plus götürülən i-nin verilmiş bu sətirdəki indeksi lazımdır mənə. Bax, onun burada yerləşdirilmiş indeksi neçədir? Götürənmədim. Onun demək, bu sətirdəki yerləşdirilmiş indeks neçədir? 10-dur da, təbii ki, 0-dan başlayır. B də 11-dir, C də 12-dir. Demək, mən bunun indeksini tapsam, yəni rəqəmsız nöqtə indeks götürülmüş simvol i-ni tapdım. A olanda 10 artıq mənim əlimdədir. Düstur nə idi? Vurulsun 16 üzərində nə? 2 rəqəmli üçün 1 olmalıdır. Yaxşı, 2 rəqəmli üçün mən bu simvolda 1 almalıyam. Bundan sonraki simvolu isə 0 almalıyam. Onda nə edirəm? Bir dənə el götürürəm. Bərabərdir len A yazıram. Demək, aldığım sətri uzunluğunu tapıram 2. Düzdürmü? Birinci dövrdə də mən 1 yazmalıyam axı buna. Onda nə yazacağam? Uzunluğu çıxılsın nə? 1. Yəni el çıx 1. Və növbəti dövr üçün də bu A üçün də 0 olmalıdır da. Bu zaman düşürəm aşağı yazıram. El bərabərdir el minus 1. Növbəti dəfə bu 2 idisə el. Növbəti dəfə də olacaq 1. 1 çıxılsın 1 0 olacaq. Və məndə də üzərinə 0 lazımdır zaten. Heç sonra sonunda da deyəcəm print S. İndi bunu biz çalışdıraq. Daxil edirəm 2 dənə A, 170 alıram. Aha, 10-luğa çevirdim. İndi isə mən bu 10-luğa çevrilmişi 2-liyə çevirməliyəm. 2-liyə necə çeviririk? 2-yə bölə-bölə gedəcəm və bütün qalıqları sondan əvvələ doğru neyəcəm? Yan-yana yapışdıracam. Yapışdırmaq üçün buradan S bərabərdir. Boş bir sətri götürürəm. Və buradan başlayıram. Nə cür çevirilir? While, nə qədər ki aldığım ədəd, aldığım nə olub? S. S-ni çevirirəm 2-liyə. Nə qədər ki bu böyükdür 0-dan, bu S-nin üzərinə mən gəlirdim nəyi? Demək ki, aldığım iç qalığı, sonra üzərinə S-ni. Aldığım iç qalıq nə olurdu? STR S bölünsün 2-yə alınmış qalıq. Üzərinə gəlirdim həmin bu S-ni. Yəni bunu tərsinə bir növ qalıqları yığırdı. Daha sonra da yazırdım S bərabərdir S2/2. Bu niyə belə eləyir? Mən başa çatmıram. İçini yazdı, sonra da düşürəm aşağı deyirəm print S. İndi çalışdıraq bunu. 2 dənə A verirəm. Nəticə olaraq demək 2 dənə 10. 10-luğun kodu bu zaten bilirik ki 10-dur. Bu da 10-luq, bu da 10-dur. Yəni düz işləyir. Bu da oldu bizdə 16-lıq say sistemindəki kodu 2-lik say sisteminə çevirən proqram. Sağ olun, növbəti videolarda görüşənədək.